32 yaşlı kişi fınxırandan sonra burnundan təxminən 30 illik Lego parçası çıxıb. Bu haqda öz sosial şəbəkəsində danışıb. Arizona sakini Andy Norton duş qəbul etdiyi zaman burnundan Lego parçası çıxıb. Məlum olub ki, Lego parçası 26 ildir ki, onun burnunda qalıb. Təxminən 6 yaşımda burnuma yuvarlaq Lego parçası saldım. Bunu niyə etdiyimi bilmirəm. Özüm çıxartmağa çalışsam da bunu edə bilməyəcəyimi başa düşdüm. Mən indi burnumun hər iki tərəfindən də nəfəs ala bilirəm. Uşaqlıqdan bunu edə bilməmişəm deyə Andy sosial şəbəkələrdə yayılan video postda izah edib. Hazırda Andy Norton astma və yuxu apnesi də daxil olmaqla bir sıra sağlamlıq problemlərinə əziyyət çəkir.